Məryəm tam metrajlı bədii filminin çəkilişləri başa çatıb. Filmin çəkilişləri Zaqatala Balakən bölgəsində aparılıb. Filmin rejissoru kino rejissoru Elçin Musaoğludur. Qeyd edək ki, Məryəm filminin ideyası 10 il bundan əvvəl aiddir. Elçin Musaoğlu filmlə bağlı, eləcə də aktyor seçimlə bağlı fikirlərini bizimlə bölüşdü. Bir dostum vardı, Fərdat Raskar. İdeyanı o vermişdi əslində. Mən də beynimin bir küncünü atmışdım. Amma zaman keçəndə 15-ci ildir deyəsən, o rəhmətə getdi Əfqanistanda. Qərar verdim ki, sənərini yazım. Filmdə Məryəm rolunu aktrisa Təhminə Rafaello oynayıb. Onun atasını isə tanımış aktyor Ayşat Məmmədov canlandırır. Filmdə ata ilə qız arasında yaşanan qarşılıqsız sevgi hekayəsi ən çox sevdiyim tərəf idi. Olduqca poetik hekayədir. Düşünürəm ki, rejissor Elçin bəy bu filmdə qarşılıqsız yaşanan sevgini, hansı ki, qızın özünü atasına qurban etməyini özünə məxsus üslubda ifadə edir. Sinarendim okuyan kimse benim hoşuma, çok hoşuma geldi. Fantazim böyle süratle işlemeye başladı. Benim için en maraqlı cəhətlərdən biri odur ki, film boyu ben bir kəlimə də sözüm yoktu. Məryəm filminin çəkilişləri 2 ay müddətində aparılıb. Filmin təsvir üzrə rejissoru Orxan Abbasov Məryəmin uğur qazanacağını və tamaşaçılar tərəfindən maraqla qarşılanacağına əmindir. Mənə gəlir ki, hər bir uğurlu film ona görə uğurlu olur ki, o çox dolğun, emosional təcrübə yaşadır tamaşaçıya. Mən düşünürəm ki, Məryəm filmi, mən inanıram və film sonlananda da düşünürəm ki, belə olacaq. Məryəm filmi bu çox həm vizual baxımdan zəngin, həm də emosional baxımdan zəngin və dolğun bir təcrübə olacaq tamaşaçılar üçün. Yanda senarini, yəni təsvirləri ki, mən gözümün qabağını gətirirdim deyənə, məndə daha da həvəs yaranırdı o senariyə qarşı. Fikirləşirdim ki, yəni həqiqətən də bu senarini işləməyə dəyər. Qeyd edək ki, Məryəm bədii tam metrajlı filmi Azərbaycan Film Kino Studiyasının məhsuludur. Filmin prodüseri Azərbaycan Film Kino Studiyasının direktoru Fariz Əhmədovdur.